Ah, başladı. Mahan düşün, düşün. Mən buradayım, gözləyirəm sizi. Hər vaxtınız xeyir, yaxşı insanlar. Siz bir gün sizdə, bir gün bizdəsiz. Biz isə artıq başa düşdüyünüz kimi Maya Xanımgilin məhləsindəyik. Kimdir Maya Xanım? Bizim ilk iştirakçımızdır. Bu həftə yarışacaq. Məsuliyyətli bir iş götürüb üzərinə və sağ olsun. Bizə də dedi ki, liftimiz yoxdur. Ona görə də 8-ci mərtəbəyə qalxmayın. Məni aşağıda gözləyin, mən gəlirəm. Mən Maya Xanım. Keçən ildən bu verilişi izləyirəm. Bu verilişə qatmalı olmaq qərarına gəldim. Ümidvaram ki, bu verilişin qalibi mən olacaq. Mən Musayevə Şükfə yarışmaya ikinci dəfədir qatılıram. İki dəfəsində qalib olmuşdum. İnşallah qalib olaram. Mən Nazım Pənah. Öncə bundan qabaqçı verilişə bir qonaq kimi gəlmişdim. Əyləncəyə qatılmışdım. Elə oldu ki, bir maraq yarandı. Və mən bu oyuna qatıldım. Və inanıram ki, bu oyunda qalib mən olaram. Mən İbrunur. Bu verilişi Xəzər TV-də gördüm, bəyəndim və qatıldım. Və özümü mətbəxtə sınamaq istədim. İnşallah ki, qalib olaram. Bu həftənin ilk iştirakçısı Maya xanımla bərabər 9-cu mikrorayonda yerləşən Bol Martdayıq. Vaxt geçsin. Geçsin. Vaxt getdi. Maya xanım da getdi. Maya xanım orada bazarlıq eləyir. Mən də burada bəzənirəm. Nəhayət ki, Maya xanım vaxtını artıra bilməsə də bitirdi, gəldi, çatdı ödənişə. Ödənişi edək, gedirik evə. Maya xanımla bərabər artıq mətbəxtəyi bütün bazarlıq olunub və hər şey hazırdır. Maya xanım, sizin marketdən bir dəqiqə belə vaxtınız qalmadı, ona görə cəmi 1 saat 30 dəqiqə vaxtınız var. Bu vaxt ərzində bizə nə pişirəcəksiniz? Pulovların şahı olan şah pulov pişirəcəm bu gün sizin üçün. Başqa? Başqa yay salatı hazırlayacağım. Yay salatı. Bəs şirniyyatınız nə olacaq? Şirniyyat da cemli problem eləyəcəm. Aha, cemli pirov. Vaxt geçsin. Geçsin. Başlayaq. Başlayaq. Birinci hansı yeməkdən başlayırsınız? Plovdan başlayaq. Vaxtı başladım. Siz də başlayın. Dəqiqə vaxtınız var. Bu 12 dəqiqə ərzində süfrəni hazırlamalısınız. Əlinizi dəyişəcəksiniz. Dəyişin. Çatdırsanız əlinizi də dəyişə bilərsiniz və qonaqlarımızı qarşılayıb başlayaq. Buyurun, vaxt getdi. Mən şirin olsa bulaşmıram. Deməli belə. Maya xanım evin rənginə uyğun, masanın rənginə uyğun çox gözəl örtü seçib, rəng çalarları çox gözəl bir-birinə uyğun gəlir. Hətta üzərində, sarfetlərin üzərində, bax belə yeni il motivləri olsa belə, bu yaşıl ton onun seçdiyi boşqabların rənginə çox uyğundur deyə, salfetləri rənginə də işinə deyə bilmirəm. Çünki rəngi, rəng çaları çox gözəldir. Amma bu masada da yetərincə əksikliklər var. Məsələn, çəngəl var. Amma yerində deyil. Çəngəlin yeri buradır, sol tərəf. Qaşıq var, amma bıçaq yoxdur. Bu bir. İkincisi, bu su stəkanıdır. Bu stəkan yerində qoyulmayıb. Burada olmağı daha gözəl və daha estetik görünür. Həm də yəni, düzülüşü bu şəkildə olmalıdır. Saat əqrəb istiqamətində, sağ tərəfdə.
o birilər də elə düzülüb. Bu duz qablar, yəni bu duz qabı və istiot qabı bu masaya uyğun deyil. Mətbəx üçündür. Bu qablar pendir qabı deyil, amma servisin öz qablı olduğundan onu kiçik nöqsan hesab etmək olar. Xiyar pomidorun doğranması biraz kobuddur. Amma səliqəli doğuyub, bir də süfrədə nə yoxdur? Yəqin ki, hamınız görürsünüz. Süfrədə çörək yoxdur. Düşünürəm ki, iştirakçılardan kimsə deyəcək ki, ən birinci biz süfrəyə çörəklə duzu qoyuruq. Burada çörək yoxdur. Bir də süfrədə olan salfetlər ancaq buradadır. Hərənin yanına bir salfet, yanında da balaca bir, belə deyək də, yəni iki salfet qoyulub. Biri dekorluq salfet, bir dənə də əl silməyə. Süfrədə ümumi qabda salfet yoxdur. Bir də bir şey deyim, bu ortalığa qoyulan bu şam nəyə xidmət edir, anlamadım. Amma Maya xanım belə istədi. Görək, qonaqlar nə deyəcək? Hər birinizi salamlayıram, xoş gəlmişsiniz, səfa gətirmişsiniz və istəyirəm sözü verim ev sahibinə. Maya xanım, buyurun qonaqlarınızı salamlayın. Xoş gəlmişsiniz, mən əziz qonaqlarım. Nə deyim, mən belə gözləyirəm ki, qalib bəlkə mən olaram. İnşallah. İstəyərdim bilim ki, Maya xanım sizi necə qarşıladı, o necə ev sahibəsidir və süfrəsi necədir? Və qeyd eləmək istəyirəm ki, artıq bizim bu həftəki iştirakçılarımız sırasında bu sahədə təcrübəsi olan, bizimlə bir dəfə yarışan Şükufə xanım var. Şükufə xanım, istəyərdim elə təcrübəli olduğunuz üçün sizdən başlayaq. Buyurun. Çox sağ olun. Əvvəla xoş gəlmişik. Maya xanım qarşılamağı normal. Süfrəsi də, süfrə orta. Süfrədə çox çatışmayan cəhətlər var, yəni çox çatışmayanlar var. Nə var çatışmayan? Sadalasam çoxdur. İlk öncə çörək yoxdur. Ondan sonra, yəni, vilka qaşıq məsələsi, yəni, tamamilə əks. Vilka sol tərəfdə olmalı idi, qaşıq sağ tərəfdə. Bəli, çəngəl. Çəngəl sol tərəfdə olmalı idi, qaşıq isə sağ tərəfdə. Sonra... Deyəsən, o birisiləri qoymayacağım, söhbət söz qalsın. Bıçaq da yoxdur. Sonra, bıçaq yoxdur. Bəli, bıçaq yoxdur. Yəni, pendir qabı, pendir qabında yəni, yerləşməyib, böyük həcimdə, ölçüdə kəsilib. Sonra, nə bilim, çox şey demək olar. Elə bil, mən istərdim, başqalarına da qalsın. Yəni, uyğunluq yoxdur. Hələ ki, bu qədər deysəm, yəni, başqalarına da söz qalsın deməyə. Nazib bəy. Birinci, bu qarşılamaqdan söhbət getdi. Xanımla qayıtdım, normal qarşıladı. Normal nə edir, mən başa çıxmadım. Sadəcə bizim mentalitetimizdə, əgər mən evimə qonaq gəlirsə, ən azından üzümdə təbəssüm olmalıdır. Ta gözəl qarşılamalıdır. Onun sonra süfrəyə gəldisə, Əgər deyim, belə rəssam gözündən baxsaq, hər şey əla, çox yalan olar. Acəm məsəl üçün bu şamdandır. Buna ağ bir şam alsanız daha yaxşı olardı. Ya da qızılı. Bəli, bu kilisə şamla oxşuyur belə. Əgər rumkalara gəldisə, rumkalar da tam əksdir bir-birindən. Bir-birinə rəngləri uyğun gəlir. Ən azından gələr rəngləri uyğun gələr, deyəsə olmasa. Ondan sonra xanım düzdür ki, bayaq bir dənə o mentalitetimizdə var ki, birinci duz çörəyi gəlməlidir süfrəyə. Ən birinci o. Axırda duz çörəyi yığışdırılır. Ancaq çörəyin gəlməməsi o heç düzdür birinci. Nəsə yaddan çıxartmaq olar, ancaq çörəyi yaddan çıxartmaq mənbələsi heç düzdür. Ebru? İlk öncə sizi salamlayıram və ekran qarşısında oturan tamaşaçılarımızı salamlayıram. Hər şey deyildi, yəni mən də demək istəyirəm, ilk öncə birinci xoşuma gəlməyən süfrə oldu, süfrə ürək açan deyil. Nəyə xoşunuza gəlmir süfrənin? Süfrə ümumiyyətlə ürək açan deyil, ağ olsa daha yaxşı görsən. Sonra şamın yeri yoxdur, yəni şam romantik
nəsə iki nəfər arasında olsa yaxşı olar. Bunlar da bir-birini tamamlamır. Su istəkən məncə balaca olmalıdır, bakal yiyəkən. Yəni, bir-birini oxşamalıdır, yəni yaraşmalıdır. İç rəngi yaraşmır. Rəngləri hətta bir-birinə uyğun deyil, hə? Biraz uyğun, ümumiyyətlə uyğunluğu yoxdur. Biri sadə ola bilərdi ümumiyyətlə. Hə. Biri sadə olsaydı. Bu olsa da bir sadə istəkən olsa daha yaxşı olar. Bu olmasaydı. Hə. Nə düşünürsünüz Maya xanım? Deyilən bu iradlar sizə necə təsir edir? Nə təsirat yaradır? Nə deyim? Bugünün sabahı da var. Onlar da işlərlər. Aha, bugünün sabahı da var. Bütün qonaqlara, bütün iştirakçılara bir mesaj gəldi artıq. Və sizə bir sual vermək istəyirəm, amma yenə deyirəm, konkret və qısa şəkildə bir cavab verin. Ədalətli oyun oynayacaqsınız, yoxsa taktiki oyun oynayacaqsınız? Əlbəttə ki, sözsüz, ədalətli. Ebru? Mən deyirəm. Ədalətli oyun oynayacaqsınız. Nazim? Ədalətli oynayacaqsam, özə hamdan bir söhbə xaşım odur ki, mən kimdir də qonaq olsam, haqqı deyəcəm. Yay salatının görünüşü haqqında ilk olaraq danışacaq. Ebru, necə görünür salat gözünüzə? Necə doğranılıb? Görüntüsü necədir? İştah açandır mı? Belə pis görsənmir görünüşü. Sadəcə qab uyğun deyil. Nə uyğun qab, deyil qabın? Yəni, yaxşı görsənmir də. Yəni, görünüşün məncə uyğun gəlmir. Şükvə xanım? Mən salatı belə orta, yəni yəriyi baxarıq dadına, yenə vurğuladı. Münasib qab olsaydı, daha düzgün olardı. Çörək də, çörək qabı da yerləşmir. Yəni, adicə qabdır da, soğuz qabı deyim, nə deyim, yəni elə bir qabdadır. Bu qədər. Salatın qabı necə olsaydı daha yaxşı olardı sizə görə? Münasib qablar var. Yəni, münasib deyərkən. Mənə elə gəlir ki, o qabın dayaz olmağı sizi narahat eləyir. O qab biraz daha dərin olsaydı, hətta bu belə deyək də, bu rəng belə olsaydı. Çünki qabın... Dərin olub bu rəng olsa yaxşı olmaz yenə də. Dərin olsaydı. Bəcə belə rəngi olsa yaxşı olardı. Ağ rəngdə. Bəli. Yəni salat qabı, salatın öz qabı olanda, onda olsa daha yaxşı olardı. Olur bilər. Bu meyvə qabın xatırladır. Yox, qabı sağda olsaydı daha yaxşı olardı. Sadə. Sadə, bəli. Sadə və daha dərin. Bəli. Dadına baxıb. Salatın doğranmağı, görünüşü, yəni iştah açan görünür. Bəli, rəngi, bəli, rəngi yaxşı. Üstündədir. Rəngi üstündə. Başqa bir əlavəniz yoxdur ki? Bir də bu aş boşqa. Bu nə boşqabısı? Yəni yekə boşqabı, çörək qabı deyil də. Bəli, bu çörək qabı deyil. Bu aşın qara qabını oxşu, yəni belə bilmədim nə qalan, böyük bir qabı. Çörək qabı deyil. Və mən salat haqqında demək istəyərdim ki, salatın görüntüsü iştah açan görünür, səliqəli doğranıb, rəngi gözəldir. Amma bu fikirlə mən də razıyam. Sadəcə olaraq Ebru xanımdan almaq istəyirdim o sözü Şükvə xanımdan da ki, hansı qabı daha uyğun görərdiniz bu salata? Axırda gəldi, çıxdı Ebru xanım o sözə ki, sadə ağ, sadə daha dərin. Dərin, bəli. Daha dərin qablar olsaydı, salat qabları daha bu, gözəl görünür. Bu meyvə qabını oxşuyur, ona görə belə görsənir. Görək salatın dadı necədir? Yay salatının dadına baxdıq. Bu dəfə centlemencəsinə xanımlara qulluq edən Nazim bəydən başlamaq istəyirəm. Zəhmət olmasa fikrinizi deyin. Salat necədir? Dadı yaxşıdır. Ancaq ki, məsəl üçün, məsələn, xiyar bu boydadır. Məsələn, mən bunu eləyərdim ki, hamısı eyni qaydada olsun. Biberlər yəni daha böyüdür sizə görə. Bəli, dadı normaldir. Yəni. Dadı duzu yerindədir. Bəli. Şükrə xanım. Mənə orta təsir, yəni pis deyil. Mən ancaq biber yemədiyim üçün biraz seçdim də bunları. Bir də
yani qab qoyulmalıydı əlavə, yani salfet. Salfetini əlimizdən istifadə etdik zaman. Uh-huh. Bura yani yerləşdirmək üçün qab olmalıydı. Uh-huh. Süfrət olanlarını qoymaq üçün bir qab qoyulmuyor. Ebru? Mən dadı çox yaxşı idi, bəyəndim, dadı qəşəng idi. Sadəcə biraz bu bibarlar biraz yekə doğranıb. Daha uzundur. Ümumiyyətlə içindəkilər burada nə varsa hər kəs hamısı biraz xırda-xırda doğransa, incə doğransa yaxşı olardı. Amma dadı qəşəng idi. Siz salfetinizi boş qabının yanına qoyursunuz. Bir də onu demək istəyirəm ki, yəni ləkə var idi. Baxın, siz də görərsiniz. Bunda da var idi, sildim. Çəngəl silinib ləkəsi də qalıb. Ləkə vardı. Aha. Onları sildiniz və salfeti tullamağa yer tapmadınız. Bəli. Mən demək istəyirəm ki, salatın dadını bəyəndim. Dadı yaxşıdır. Bütün tərəvəzlər, belə deyək, tər qalıb içində. Amma o fikirlə razıyam ki, biber sanki biraz uzundur. Qalındır. Elə xiyar boyda, belə deyək, xiyarın doğrandığı boyda doğransaydı, daha yaxşı olardı. Amma dadı duzu dadlıydı. Bu salatın növü belədir, doğranışı belədir. Hı-hı, doğranışı belə olur. Belə olur. Siz həmişə belə doğruyursunuz. Yəni belə də görürsünüz. Amma süfrədə salfetlər üçün boş qab da yox. Düzdür mü? Düz sözlə bir söz demirəm. Olsun. Deməli, yay salatı bu qədər. Şükfə xanım davam eləyir. Görürəm içindən yox. Qarğıdalıları bir-bir seçib yiyir. Deyəsən qarğıdalını sevir. Növbəti yemək hansı yeməkdir? Şah plov. Plovların şahı şah plov gələcək. Gəlin baxaq görək bu plov şahdır mı yoxsa yox. Maya xanımın ikinci yeməyi şah plovdu və görüntüsü haqqında ilk olaraq danışacağıq. Necədir görüntüsü? Görüntüsü əla. Ancaq qaba münasib deyil, qabı ümumiyyətlə qəbul etmirəm, ancaq içində bilmirik də nə var. İnşallah yaxşı olar. Hə. Sürprizdir. Görünüşü yaxşıdır. Və görək içində nə çıxacaq. Nazim? Yaxşı yox, əla deyərdim. Gözəl, görünüşü gözəl, əla. Çox səliqəli çıxarılıb yəni. Bəli. Ebru? Bəli. Görünüşü çox yaxşı görsənir, indi dadını yeyəndə bilərik və qab birdən uyğun gəlmir, sadəcə bura bir dənə boş qab olsa yaxşı olardı. Boş qab yox, yəni buludda yəni, gəlsəydik. Bulud, buludda gəlsəydik, amma bir dənə də. Maya xanım onu da qeyd elədi ki, əslində... Yox, elə qablar var ki, yağını belə qalxan olur, belə yekə, onu qoysanız. Onlar əlavə bir söz də deyim. Hüdan xanım, burada nə, bir siz açdısa, yenə də əlavə qab yoxdur. Var, yoxsa burada, var. Aha, baxış denizdir istəyirəm. İndi də bir söz dedi. Dedi ki, düşünürdüm ki, heç nə yadımdan çıxmaz, amma adam görürsən ki, bəzən həyəcandan nə isə unudur. Qeyd edeyim ki, şahplovun görünüşü doğrudan da möhtəşəm görünür. Çox səliqəli çıxıb. Yəni, yağ o qədər qədərindədir ki, bütün o belə deyək qazmağı gözəl bişirib. Əhatə edib. Gözəl bişirib. Və gəlin baxaq görək şah plovu biz açanda içində nə görəcəyik? Bizi orada hansı sürpriz gözləyir? Açıldı, açıldı mücrü və görək nə gördük? Nə gördük Yepul xanım? Yəni, nasıl demək olar ki? Yox, indi görünüşünə baxın da, xanım siz görmürsünüz, necə görünür? Hiss olunur ki, əzilib şabatla, biraz elə bir ki, keçibdir, yəni, əzilib hiss olunur. Elə bir ki, düyü çox dəmalı. Düyü də şabatla da buradan əzilib görünür. Əziliblər. Bəli. Aha. Elə bir ötüb də vaxtından bir Şükfə xanım, siz necə görürsünüz? Oradan görə bilirsiniz ümumiyyətlə? Bir az maz görürəm. Mənə də elə belə dən-dən çıxmayıb düyü. Aha. Bir də biraz belə mənə xoş ətir iyi gəlmədi. Bilmirəm indi hansı. Qoxusu sizə yaxşı gəlmədi. Gəlmədi, bəli. Qoxusu biraz gəlmədi. Bilmirəm indi hansı yağla pişib, onu deyə bilmərəm. Bu qədər. Biraz əzgən var da nəsə. Diri qalmayıb. Aydındır. Nazim, siz şah plov pişirəndə adətən onun belə deyək, içinə diqqət eləyə bilirsinizmi ki, o necə bişir, necə dəm alır? Bəli.
Siz pişirirsiniz ümumiyyətlə şah plov? Yox, mən pişirmirəm. Ancaq belə reseptini bilirəm. Reseptini bilirsiniz? Bəli. İndi siz necə görürsünüz bax düyünü? Düyü yəni dən-dən demək olmaz. O düyüləri də fərq var da başdan ki bu. Tamam, burada bilinir ki, çox dəm alıb. Belə əzilmiş. Biraz adama elə gəlir ki. Azacaq da olsa biraz. Tam yox. Biraz, belə çox az, çox cüzi. Ola bilər düyüdən də ola bilər o. Yəni, ola bilər düzgün götürür. Ona görə mən soruşdum Maya xanımdan ki, siz onu islatmışdınız düyünü. Çünkü düyünü çox islatma saxlayanda da bəzən görsən ki, əzilir. Amma Maya xanım dedi ki, yox, islatma saxlamadım, elə yudum, belə deyək. Süzdüm, qoydum dəmə. Rahatsızmı? Yoxsa siz həmişə belə dəmləyirsiniz? Yox, əslində belə olmağı daha yaxşıdır. Mm-hmm. Yəni, çox quruyarsa deyil, həzvə də yəni, normal deyil. Aha. Amma ki, həm də ki, mən o qarasını sosundan tökdüm biraz. Sosundan tökəndə o düyü yumşaq olur. Mən ona görə o sosu tökdüm ki, yumşaq olsun düyü. Mən özüm belə pişirdim onu. Vaxtdan keçməsə, şabalat əzilməz. İndi gəlin, baxaq görə dəmdə. Çox qalıb mı, yoxsa necə? Gəlin dadına baxaq. Şükfə xanım, dadına baxdım və nə gördüm? Və nə gördüm? Nə hiss elədim yaxşı? Turşuluğu biraz çoxdur. Uh-huh. Biraz elə bir ki, bu da ki, kişmişdən təmizlənməyib yaxşı. Uh-huh. İçində, kişmişin içindən çöpü çıxdı. Hə. Başqa? Bu qədər. Sonra? Başqa. Evru başqa? Başqa nə? Nöqsanı var bu aşın? Birinci aş yağlı olanda xoşdur. Həm diri olur, həm yağlı. Yəni, yağlılığı yoxdur. Bir də yəni, yağın tamı gəldi məsələ. Yəni, yağın tamı gəldi iki dəfə qazmanın yanında. Birinci yan yağı azdır. Bir də ki mən bilən bu aşın içinə turşu vurulmur, kişmiş vurulur, ət vurulur, soğançı qovulub yığılır içinə. Mən elə bilirəm, bildiyim qədərilə. Bəlkə də səhv bilirəm, bir də şabaldır. Mən elə bilirəm, biraz turşudur. Bütün başlarda turşu olur. Hə, mən elə bir səhv eləyəm. Yağdakı qazmağı yağla olmalıdır. Əlbəttə ki qazmaqdan yağ salı gəlir. Salatı bəyəndim, aşı bəyənmədim sözün açıq. Salat əla idi, bəli, dadlı idi. Bu yox. Aha. Yağlılığı yoxdur, aş yağlı olmanın dadı. İçində yağlı, qazmaq yağlıdır, amma içi qurudur sanki. Qazmaq yaxşıdır, bu yağın tamı gəlir. Bu da ki, necə deyəmək? Yağı yoxdur. Yağı yoxdur, bəzi duzlu kimi hiss elədim. Lof, hətta mən eşitdim ki, arada Nazim burdan iyə-iyə dedi ki, olmazdı buna sarı kök vursun biraz. Hə, dedim. Sözdə heç ağlımız kəsmir, sarı kök yoxdur. Hə, dedi, olmaz. Şahbulava sarı kök sökmələr. Tökmələr. Sökmələr, bəli. Bu şah plov dedi, o birisi həmin vəzir plovdur, nədir o? Fərqi nədir ki bu? Bir dənə sarı köklə fərq edir, yoxsa ki? Mən belə bu üçün ət olur, qazmağın içində pişmiş olur və s. Bunlar olmur. Yox, turşular olur. Olmur, biz də turşular olur, sadəcə olaraq. Şah plovun bir cür pişməsi var, onu da necə deyim? Bir cür bişirirlər şaxlovu və içində olan bütün bu turşular, ədvalar hamısı olur. Sadəcə olaraq, burada biraz turşu çoxdur sanki. Mən məsələn, başqa yeməkləri yağlı yemirəm. Amma aşı yağlı sevirsiniz. Aşı yağlı olmaz. Hətta evdə yemək pişirəndə o yağdan əlavə bir qabda yağ da qoyurlar. Yağ da vurur ki, ta... Valla hamısının ağzına baxıram, yağlı belə. Bəlkə də yağı bu qazmaq çəkilir üstünə bəlkə yağı. Ola bilər qazmaq özünə çəkə bilər, çünki gətirəndə gördünüz üstü. Yağsızdır. Ancaq başqa dad hiss elədim. Turşməzə dad doğrudan da var, Maya xanım. Bir də düyü bayaqdan deyirdik ki, sanki dəmdə çox qalıb. Doğrudan da düyü yumuşaqdır. Sizə deyim ki, bəzən görürsən ki, aşın yanında əridilmiş yağ qoyurlar belə ki, üstünə kim daha yağlı yiyirsə, məsələn, üzərinə gəzdirmək üçün, bəlkə də onu da etmək olardı. Bilirsiniz necə, yəni? Belə aşa bu aş. Qalabə bir şey də. Həm də əzilirdi. Bu, biraz diri olmalıydı, yəni belə dəndən olmalıydı. Birincisi, ətri vurmalıydı adamı. İndi deyim, sarı köklü tökülür içində. Bir də iki yağı qəşəng olur mən kəsinəmə. Çünki bir səhətdə çox bunu oynadım. Mən də bunu düşünmüşdüm axıra. Siz də düşünmüşdünüz ki, belə eləyəcəm. Bəli, belə deyil.
Bir sefer turşu vurulmur. Həm də ki. Aydın. Turşu vurulmur siz tərəfdə. Siz tərəfdə olur, biz tərəfdə vurulmur yəni. Ümumiyyətlə deyim ki, yenə deyirəm, turşu sözü kişmiş söhbəti ilə razılaşıram ki, turşunun çoxluğu məni də narahat elədi. Aş bildiyin turş məzədir. Bəli. Yəni turş məzəlik var aşda. İradlara nə deyə bilərsiniz? Şəhətlə bağlı nə deyim, mənim özüm üçün çox gözəldir. Dadı da yaxşıdır, özüm qəyər istəyən kimi onu pişirmişəm. Öz ağzımın dadına pişirmişəm. Ürəyini istəyən kimi də alınıb. Görünüşü yaxşıdır, hamımız məsələn yaxşı. Yəni, deyirsiniz yağı yoxdur, valla yağı da var. Bax, bunun qovurması ilə bir yerdə yağı da vardır, özünü yağlamışam. Turşu deyəndə ki, turşu tərəfi sizə gəlir. Baxın, indi buranı mən axtarsam, buradan turşu çıxmır. Baxın da, turşu tərəfi sizə gəlir. Aydındır. Və düşünürəm ki, şahplov haqqında danışılanlar yetərlidir. Keçək şirniyyat masasına. Maya xanımın şirniyyat masasındayıq və Maya xanımın şirniyyatı cemli piroqdur. Düzmü dedim adını? Ümumi masa haqqında danışacağıq, bir də bu şirniyyatın görünüşü haqqında. Ebru xanım, sizdən başlayaq. İlk öncə limon çox qalın doğranıb, onu deyə bilərəm. Sonra qənd yoxdur, qənd görmürəm. Belə hələ ki, normal dəyişik. Şükrə xanım. Mən də şərikəm xanımın dediklərinə, biraz həm qalın formada doğranıb limon. Nəsə belə kasat süfrədir də belə desək. Yəni, daha çox təmtəraqlı ola bilərdi. Daha bol ola bilərdi. Ancaq süfrə səliqəli, qəşən görünüşdür. Qəşən səliqəli. Yəni, hə. Deyərdim ki, safetlər də servisə uyğun düşür rəngləri. Amma yenə də yeni yoxdur, hə. Qənd yoxdur, yəni qənd mürəbbə etmək olardı da, yəni qoymaq olardı süfrəyə. Qənddə, mürəbbədə. Hə, yəni başqa bir şey yetmək olardı. Nazim? Mən bəyər, yemək gələndə nə tədim ki, birinci duz çörəyə gəlmədi süfrəyə. Sadə gələndə nə qədər şirniyyat olur olsun, qənd təşkil edəməlidir, qənd olmalıdır süfrədə. Azə bəyər, servis hamısının rəngi uyğun, salfet qənində uyğun gəlir. Böyle süfrə düz deyir, süfrə başqa hava verdi süfrəyə. Daha gözəl rəng. Gözəl rəng. Əlaqə etmək olar. Buyurun. Fidan xanım, yaxşı olardı ki, yəni belə şirniyyat növünə yerləşdirəndə öz qabımıza, yəni belə əllə yox, belə bir şey olsaydı. Yanında bir maşa olsaydı. Aha. Yanında bir maşa olsa daha yaxşı olardı ümumi qabın yanında. Süfrənin rəngi doğrudan da gözəldir, limonlar. Burada meyvə bir də ləpəmsə daha yaxşı olar. Siz düşünürsünüz ki, meyvə və ləpə olsun. Tamamlanmaq. Sonra süfrənin rəngi gözəldir, limonlar qalın doğranıb, düzdür və süfrədə qənd yoxdur. Sadə bir süfrədir və mən hər üçünüzün evində şirniyyat masasını gözləyirəm. Heç biriniz demədiniz ki, çəngəl və qaşıq düz yerində qoyulmayıb. Dediniz, nəsə əlavə eləmək istəyirəm, deyəsən, unutduz artıq onu. Aha, unutduzsa, onda bu cemli piroqun dadına baxanda onları da xatırlayalım. Gəlin, piroqun dadına baxaq. Şirniyyatın dadına da baxdıq və hələ orada bir çaxnaşma görürəm. Şükrə xanım heç cürə özünə yer tapa bilmir. Ebru isə hələ dadına baxmaqda davam edir. Nə axtarırsınız Ebru xanım? Dadına baxmaqda, dadı çatmıyıb hələ mənə baxmaq. Çatmıyıb, aha. Çatanda xəbər eləyir. Necədir? Acam deyə bu deyək ki, mənim üçün yaxşıdır. Ondan doymayacaqsınız, yəni mən sizə deyim ki. Necədir dadı? Mən bu cemlə hazırlanıb deyəsəm. Cemlə hazırlanıb. Cemlə, hə, mən heç xoşlamam, amma bu yaxşıdır belə. Siz ümumiyyətlə cemlə hazırlanan şirniyyatları sevmirsiniz, amma onun dadı yaxşıdır. Çox heç xoşlamam. Üzərində də küncüt var. Ağ rəng küncüt. Veqaz olduğuma görə mənə çox xoşdur. Öndə ola bilər ki, o qədər də gözəl şirniyyat deyil də.
O kadar güzel değil ama size hoşdur. Neye güzel değil? Bunun için mesela ədviyyatlar ola bilər, tamı geçen gelmek için. Ədviyyat hatta. Yani necə ədviyyat? Mən sizin evinizde boğdum artık yemeği yemeyden. Yani sizin necə ədviyyat? Yani el ədviyyat yok. Şirniyata mesela için tökülen ədviyyat iyi qoxu olarak geçen. Hə, vanil filan. Mesela için başka bir şey olur. Paxlavaya da tökülür. Onun için bir tane tam var, bilmiyorum da adamı. İyi, iyi. Hə, böyle geçen iyiler gələ bilər də tamı bilər. İyi. Yani super bir şey değil ama bu dakika az olduğuma göre yeyirəm. Cemli piroga hiç. Kuru biraz. Biraz yumuşak olmalıydı geçen. Kurudu. Şirniyatta şirniyatın növü müxtəlif cür olur. Yani, aha. Bir balacı quruluğu var. Yani, piroq belə olmalıdı. Yani beləncinə. Ancaq bir balacı quruluğu var. Yani, o da yəqin ki ötüb bir balacı. Daha çox pişib yəni demək istəyirsiniz. Aha. Belə demiyorlar. Nazim, baxıram ki aramızda piroğu axıra qədər demək olar ki, yiyən siz oldunuz. Necədir, bəyəndiniz? Yaxşıdır. Belə, əla super də demək olmaz. Yalancı olaram sən. Pis də demək olmaz. Orta. Orta qiymət verir. Yaxşıdır. Yəni, əla super tam başqadır, yəni o qiymət demək. Biraz yumuşaq olsaydı, daha yaxşı olardı. Daha yumuşaq olsaydı. Mən qatılıram sizin fikirlərinizə. Sözün düzü, mən belə cemli piroqları əslində belə sadə şirniyyatları sevirəm. Mən belə cemli yemişəm, yəni özümü hazırlamamışam, amma yemişəm. Bu küncütü bəyənmədim. Maya xanım, əyləncəniz var? Təəssüf ki, əyləncə fikirləşmədim. Yox. Aha, əyləncəni çatdıra bilmədiniz. Tamam, o zaman biz şirniyyat masasından şirin-şirin keçirik səs verməyə. Maya xanımın evində qonaq olduq, o bizim ilk yarışmaçımızdı və Maya xanım təmiz, səliqəli bir masa açmışdı. Amma bu fikirlə mən də razıyam ki, süfrə bir qədər rəngi buğuq, qonaq qarşılamağa uyğun olmayan və üzəri kasad görünürdü. Çəngəl qaşığın yeri səhv idi, bıçaq yox idi, ona görə də masaya verəcəyim qiymət 7. Masada bəzi çatışmamazlıqlar var idi. Çəngəllə, yəni qaşığın bıçaq yox idi, düzülüşü səhv idi. Çəngəllə, yəni qaşığın düzülüşü səhv idi. Masaya verəcəyim qiymət. İlk olaraq süfrədən başlamaq istəyirəm. Süfrə heç xoşuma gəlmədi, heç ürək açan deyildi. Ümumiyyətlə, süfrə bir qonağı qarşılamaq üçün açılan süfrə deyildi. Və masaya verəcəyim qiymət 1. Masa haqqında mən qeyd edədim ki, ən birinci süfrə duz çörək gəlməlidir. Ancaq ki, süfrədə çörək yox idi. Süfrə, çay süfrəsində süfrə dəyişildi, ax süfrədir, ta gözəl görünürdü. Ancaq birincidən ax süfrəni sarsaydı, ta gözəl olardı. Və masaya verdiyim qiymət... Maya xanımın ilk yeməyi salatıydı. Adətən onu toyuqlu, biberli salat kimi də təqdim edirlər, amma Maya xanım adını yay salatı qoymuşdu. Dadı yaxşıydı, biraz biberlər iri doğranmışdı, amma dadı, duzu yerindəydi. Tərəvəzlər hamısı səliqəli doğranmışdı. Maya xanımın yay salatına verəcəyim qiymət. Salat görünüşü orta idi. Ancaq salat, nə bilim, mən orada biber yemirəm deyə, nə bilim, bəzilərin xoşuna gəldi. Yəni, salatın yerləşdiyi qab da münasib qab deyildi. Orada vurğuladılar bəziləri. Dərin, yəni salat qabında olsaydı daha düzgün olardı. Salata verəcəyim qiymət... Salatın dadı yaxşı idi, xoşuma gəldi həqiqətən, amma yəni səliqəsiz doğranmışdı, çox çobud idilər. Belə dadı yaxşı idi və salata verəcəyim qiymət? İlk yemək salat. Salat yaxşı idi, yenə qeyd elədim ki, ölçü söhbətləri var, çox uzun doğranmışdılar. Pinar xanım da mən deyəmən razılaşdı, qonaqlarımıza razılaşdı. Salata verəcəyim qiymət 3. Maya xanımın ikinci yeməyi şah plovu idi. Özünün dediyi kimi şah
plovu məhz şahlara layiq düşünüb hazırlamışdı. Ancaq belə məlum oldu ki, Maya xanım öz ağız dadı, belə deyək, turş məzəliyi daha sevən bir xanımdır. Şah plov turş məzə idi, içində turşu çox idi. Mən isə turş məzə dadı heç sevmirəm. Yəni, az olsaydı yenə də dərd yar idi. Amma görünüşü gözəl olsa da, plovu nə qədər də sevsəm, yəni, yiyə bilmədim. Sadəcə dadına baxdım. Şah plova verəcəyim qiymət 6. O şah plov nə isə biraz o yağı məni açmadı. Yəni, gətiriləndə yağın iyi mənə vurdu. O yağ, nə bilim, nəsə, turşuluğu çox idi. Turşuluğu çox idi. Düyü də qarşı kimi idi də, belə tək-tək qalmamışdı. Plova verəcəyim qiymət. İkinci şah plov gəldi və şah plovu bəyənmədim. Görünüşü çox gözəl idi. Yəni, düşündüm ki, gözəl olacaq, amma dadı yaxşı deyildi. Çox əzilmişdi, hətta turş dadıdı. Yəni, içindəki gəvallar çox pişmişdi. Yəni, turş dəndi, yaxşı dadımadı. Və aşağı verəcəyim qiymət 1. Şah plov görkəmi çox gözəl idi. Hətta deyim, yaxşı yox, mən əla deyirəm, gözəl deyirəm. Dadı da aş həmişə görmüşük ki, aş yağlı olar. Ancaq bu o qədər yağlı deyildi. Verəcəyim qiymət. Maya xanımın şirniyyatı da elə şah plovu kimi turş məzə idi. Şirniyyata verəcəyim qiymət. Şirniyyat masası biraz yemək masasından fərqli olaraq biraz düzülüşü yaxşı idi. Yəni, istər süfrə, istər qabları. Şirniyyat da belə kasat deyək də, kasat idi, yəni ən azından əziyyət çəkmişdi. Şirniyyat biraz quru idi, biraz quru idi. Şirniyyata verəcəyim qiymət 2. Və şirniyyatdan söz açsaq, şirniyyatdakı, yəni sadə şirniyyat idi, yəni yarışma üçün hazırlanmış şirniyyat deyildi, çünki yarışma üçün daha yaxşı hazırlamalı idi ki, fərqli olsun. Və şirniyyata da verəcəyim qiymət. Şirniyyat sözün düzü nə bayaq dediyim kimi, nə super deyim, nə pisdim. Normal idi. Şirniyyata verdiyim qiymət 4. Əyləncəsi olmadığına görə avtomatik olaraq 0. Əyləncəsi yox idi. Avtomatik olaraq 0. Əyləncə olmadığı üçün avtomatik 0. Bəli, əyləncə də yoxdur, ona nə qiymət verin? 0. Maya xanım, qonaqlarınız getdi. Necə hiss edirsiniz özünüzü? Yorulmuşsunuz? Belə də o qədər də yox. Xoşdur qonaq qarşılamaq. Amma qonaqlarım bir az haqsızlıq elədi mənə qarşı. Yəni, haqsız iradlar bildirdilər. Hə, bəzilərində yox. Düzdür, öz səhvimdə mən dedim axı, çörəyə qoymamışam, qənd qoymamışam süfrəyə. Amma başqa iradlar çox oldu. Deməli, siz də onların evində nə görsəniz, onu da deyəcəksiniz. Və başlanğıcda verdiyim sualı indi sizə bir də vermək istəyirəm. Sabahdan ədalətli olacaqsınızmı? Bəli, mən də nəyə görərəm, onu deyərəm əlbəttə. Hər həftənin əvvəlində bu söz deyilir. Nəyi görürsünüzsə, onu da deyin ki, sonra öz gününüzdə iradlar bildiriləndə inciməyəsiniz. Şükfə xanım bu gün normaya uyğun davrandı. Gördüyü iradların hamısını dedi. Biz də sabah Şükfə xanıma deyəcəyik ki, bir gün sizdə, bir gün bizdə.